Salam uşaqlar, bugün rus dilindən dərsimiz orfoqrafiya dərsidir. Deməli, başlayaq birinci tapşırıqdan. Выберите правильный ответ. Deməli, burada orfoqrafiya nə deməkdir? Özü düzgün yazılış deməkdir. Burada isə bizdə düzgün yazılış tələb edilir. Skladı yazılır. Город d yazılır. Narod d yazılır. Etaj j yazılır. Deməli, olacaq variantımız A bəndi. Выберите правильный ответ. Deməli, tabliç yazılır yoxsa tabliç? Əlbəttə ki, yazılacaq tabliça. Sposobnost oxunur, sposobnost yazılır. Broşyura oxunur, broşyura yazılır. Cavabımız olacaq A bəndi. Выберите правильный ответ. Deməli, baxaq. Medal olmur. Medal. Sonra odeyalo oxunur. Y yazılır da odeyalo. Vitrina. İ olacaq. Düzgün variantımız B bəndi. Выберите правильный ответ. Doroga A oxunur, O yazılır. Vagon A yazılır. Groza O. Sonra 5. Выберите правильный ответ. Tablica A. Yəni burada qarışdırmayın. Yəni O yazılır, A oxunur deyə bir şey yoxdur. Tablica A'dır. Vostok O. Burada isə A oxunur, O yazılır. Sonra kokteyl bildiyimiz şeydir. A oxunur, O yazılır. Sonra 6. sual. Выберите правильный ответ. Мороз. Перенос. Справочник K. Salyot T. Düzgün variantımız olacaq A bəndi. Выберите правильный ответ. Realный, контрольный, экологический A. Medal E. Mindal I. Model O. Düzgün variantımız olacaq Y bəndi. Выберите правильный ответ. Malina A. Melodiya E. Miniatura I. Variantımız olacaq düzgün C. 10. sual. Написание и произношение какого слова связью. Burada olacaq. Deməli, deyir ki, bizdə üst-üstə düşür də, yəni səslərin tələffüzü başqa formada deyil. Visna I kimi oxunur da I. Leto A kimi, yəni burada bərabər deyil işarəsi qoya bilərik. Sonra sezon O E var. Osen burada axırdakı mərkəzinə görürük də bir də skala ilə olduğu kimi oxunur da bərabərdir. Düzgün variantımız olacaq B bəndi. Написание и произношение какого слова совпадают. Burada город. Burada O. Город kimi də oxunur. Sonra metro Y var. Metro da oxunur. Тренировка I kimi də oxunur. Garaj kimi oxunur. Landış isə olduğu kimi oxunur. Yəni düzgün variantımız olacaq C bəndi. Написание и произношение какого слова совпадают. Озеро A kimi oxunur. Reka I kimi oxunur. Astro O. 2 O var. O 2 O varsa deməli bu 2 O'dan biri A kimi oxunacaq. Selo O A kimi oxunur. Улица olduğu kimidir. Keçək 13-ə. Написание и произношение какого слова не совпадает. Ребята olduğu kimi oxunur, ona görə yox, rебята üzülür sayın. Burada ne совпадает deyil. Rебята olduğu kimi oxunmur. Fərqli cür oxunur da. Ginig olduğu kimi, şaşki olduğu kimi, sliva, buket olduğu kimi. Ancaq rебята fərqli cür oxunur. Ona görə də səhv olan A'dır. Yəni düzgün cavabımız olacaq A bəndi. Burada təmkin elə deyilir. Gorka olduğu kimidir. Strana da, globusda, stakanda, ancaq drevniya olduğu kimi deyil.
Написание произношения какого не совпадают. Руka, sumka, lineyka, rosa. Bunlar hamısı da oxunur elə yazıldığı kimi. Həmçinin də yazıldığı kimi də yazılır da. Ancaq Svidok i kimi oxunur da, y. Ona görə də düzgün sayılmır. Yəni bərabər deyil. C olacaq cavabımız. Написание и произношение какого слова не совпадают. Собака, bukva, drama, sila, двойка. Deməli, sobaka burada o a kimi oxunur. Sabanka kimi. Drama ilə olduğu kimi, sila, dvoyka, bukva da elə olduğu kimi. Variant olacaq A. Burada həmçinin üst-üstə düşmür deyilir. Yəni, ne совпадают üst-üstə düşmür deməkdir. Üst-üstə düşmür deməkdir. Voda. Vada kimi oxunur. A, o aya keçir burada artıq. Yəni, o birilərini tekst, roşa, civət, igla, bunlar artıq heç deməyə gerək yox. Çünki olduğu kimi də ancaq bu bərabər deyil. A, keçək o birisinə. Burada da həmçinin üst-üstə düşməyini seçirik. Do var. Üst-üstə düşməyən da var. A kimi oxunur. O. Написание произношения какого слова не совпадают. Burada da вольно. A kimi oxunur. Burada şotka, lena, lamsatnitka olduğu kimidir. Выберите правильный ответ. Düzgün yazılışı yazın deyilir. Торжественный o yazılır. Спокойный A oxunur, o yazılır. Legendarный E yazılır. Cevabımız olacaq D bəndi. Выберите правильный ответ. Родственник. Burada yox. Родственник K yazılacaq. Aha. Advokat T yazılacaq. Sonra geolog G yazılacaq. Buterbrod D yazılacaq. Birinci K, ikinci T, G, D. B bəndi cavabımız. Выберите правильный ответ. Жемуг, проход, pograniçnik, bu nədir? İntelligent. T yazılacaq. İntelligent. A variant. Выберите правильный ответ. Подвиг, bağışlayın, vklad, zapovednik, dialekt. Yəni hamısı da elə eyni sözlərdir, uşaqlar bir-birinə oxşar. Выберите правильный ответ. Sodavnik, şpiyonot, tvorog, взгляд. D. Cavabımız da olacaq həmçinin D bənd. Выберите правильный ответ. Sostavı, автографы, перенос, deviz. D bənd. İndi bir-bir D-dəyə keçək, vaxtımız keçməsin. Onsuz da şərhlərdə, sözlərdə başa düşmüşük. Ostrov, avtomat, автограф, globus, zapas. Variasiya. Şov, gnev, sugrob, ştab. C. Клёв, sonra масштаб, лев, взгляд. Выберите правильно. Вольня, союз, справедливость. A. Sonra тревожный, инициатива, способный, portret. A. Bukva O ne pишется в слово O yazılmır. Hansında O yazılmır? Zaborda O yazılmır. Demək başa düşdük, bir-bir D-dəyə gedə bilərik. Qandbolda O yazılmır. Variasiya. Sonra lineykada burada Y hansıda yazılmır deyilir. Lineykada I yazılır, Y yazılmır. Sonra burada gimnaziyada Y yazılmır, I yazılır. Cevap Y. Y yazılmır, lineykada burada da həmçinin. Burada da E yazılmır.
Arxitektura i yazılır burada. B. Girlyanda i yazılır. B. Aksiyoma i yazılır. Burada inisiyativa i yazılır. Eksperiment i yazılır. Mindal i yazılır. Burada Pogoda strana sportmen. B. Vostok человек pechat. C. Burada o A yazılır. Burada o birlərində O'dur. D. Burada da A yazılır. C. Burada ise deyilir ki diyor znak yazılır. Diyor znak ne vaxt yazılır? Bax belə S, U, K, V gəldikdə yazılır. Ondan sonra diyor znak. Syomka D. O birlərində yazılmır. Burada da K, katalog yazılır. Burada ne deyilir? Ne sabadayut? Zapodnik, vtornik, lenivый. Cevap B. Burada təmkinin здоровый üst-üstə düşməyəndir. Burada молодежь üst-üstə düşməyəndir. Ekipaj üst-üstə düşmür. Velosiped üst-üstə düşmür. T yazılır. Napisani üst-üstə düşməyən abzası kimi oxunur. Üst-üstə düşmür. Sonra burada üst-üstə düşən burada hansıdır? Zadaça. Burada nə deyilir? Burada üst-üstə düşən tablizadır. Burada üst-üstə düşməyən zdrovyədir. Üst-üstə düşməyən konfetadır burada. Burada botanika. Burada kompozitor, materik, kolonka. C. Bu məhki znak yazılmayan. Falşda məhki znak yazılır. Dişdə məhki znak yazılır. Demək, hansında yazılmadı? 2 və 3-də. Y. Sonra danışıq. Burada reç. Birlə loş. C bənd. Burada isə 1-3 olur. Burada 2-3 olur. Burada 1-4 olur. Burada 2-3 olur. Y bəndi. Bu yazılmayan medeni adı i yazılır. Burada ise selo A kimi. Yəni üst-üstə düşməyən selodur. Burada üst-üstə düşməyən B bəndidir. Burada deməli O, raz E, Y yəni C bəndi. Burada da həmçinin eyni qaydada hərfləri qoyduq yerimizə. A bəndi olur. Burada Y bəndi. Yəni hər ikisində də O yazılır. Çünki burada da hər ikisində O yazılan D bəndidir. Burada hər ikisində Y yazılan Y, C bəndidir. Burada hər ikisində Y yazılan D. Burada isə uyğun gələn hərflər yazmışıq. D bəndi. Bugün 75'e qədər həll etdik. Bu videonun davamının gəlməsini istəyirsinizsə abunə olub, yorum yazıb bəyənməlisiniz. Sağ olun, salamat qalın.